Qadın nəfəsi mətnindən ikinci sualı izah edirəm. Sualın şərtində qeyd olunub ki, mətndəki Şadiyə obrazının xarakteri ilə bağlı xüsusiyyət hesab oluna bilməz. Yəni, Şadiyə obrazına aid olmayan xarakterik xüsusiyyəti seçməliyik. A bəndində qeyd olunub ki, fədakar. Bəli, Şadiyə obrazı həqiqətən də fədakar idi. Bunu hardan bilirik? Gecəsini gündüzünə qatıb, həyat yoldaşına qulluq eləyirdi, onun yanındaydı. Özünü həyat yoldaşına qurban eləyirdi, belə deyə fəda eləyirdi. Aid etmək olar. B variantında qeyd olunub nikbin. Nə deməkdir nikbin olmaq? Gələcəyə ümidin olması deməkdir. Gələcəyə inamlı olmaq deməkdir. Həqiqətən də belə bir insan idi. Çünki o bilirdi ki, həyat yoldaşı bir gün ayağa qalxacaq, sağalacaq. Təmkinlilik, yəni səbirlilik, dözümlülük deməkdir. Şadiyə obrazında bunun da şahidi oluruq. O həqiqətən səbrlə gözlədi və həyat yoldaşı sağaldı. Qayğı keşlik, təbii ki, bunu görürük. O necə həyat yoldaşına qulluq eləyirdi, qayğı göstərirdi, həmişə yanında olurdu. Ancaq eqoistlik Şadiyə obrazında rast gəlinən xarakter xüsusiyyət deyil. Eqoistlik nə deməkdir? Yalnız özünü düşünən, özünü fikirləşən mənalarına gəlir. Əgər obraz belə bir xüsusiyyətə malik olsaydı, heç ərini düşünməzdi. Ona görə də cavab variantımız eqoist olacaq.